Yaxın 2-3 gün ərzində Bakıda və Abşeron yarımadasında, eləcə də bölgələrdə hava şəraiti sabit, əsasən yağmursuz olacaq. Bu haqda Milli Hidrometeorologiya Xidmətindən reallı məlumat verildi. Bakıda Abşeron yarımadasında mülayim cənub küləyin üstünlüyü müşahidə olunacaq. Havanın temperaturu gecə saatlarında 2-5, günorta saatlarında isə 8-10 dərəcə isti olacaq. Bölgələrimizdə də yaxın 2-3 gün ərzində yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecə və səhər saatlarında bəzi yerlərdə zəif duman olacağı istisna olunmur. Havanın temperaturu 8-13, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtadan 2 dərəcə isti olacaq.